Baş prokurorluq Qazaxda polis idarəsində ölən rayon sakini Elmir Axundovun ölməsi ilə bağlı polis mayoru İlham Süleymanovun saxlanılması barədə məlumat yayıb. Həmin gün o, hissənin məsul növbətçisi olub. Polis mayoruna Cinayət Məcəlləsinin 308.2-ci, yəni vəzifə səlahiyyətlərinə sui-istifadə ağır nəticələrə səbəb olduqda maddəsi ilə cinayət işi açılıb. Polis İctimai Dəstək Xidmətinin üzvü Kərim Əhmədov da Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə həbs edilib. Tacikistanın paytaxtı Düşənbə şəhərində MDB dövlət başçılarının samiti başlayıb. İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında qısa ayaqüstü söhbət olub. Paşinyan Facebook profilində bildirib ki, Əliyevlə söhbətimiz haqqında ətraflı Yerevana qayıtdıqdan sonra məlumat verəcəm. Baş prokuror Zakir Qaralov jurnalistlərin suallarının cavabında bildirib ki, Gəncə hadisələrlə bağlı 77 nəfər cinayət məsuliyyətinə cəlb edilib və 11 nəfərin barəsində axtarış elan edilib. İstat. Axtarışda olan 2 nəfər tutularaq ölkəyə gətirilib. Həmin terror aktının təşkilatçıları və təhrikçiləri istintaq tərəfindən tam müəyyən edilib.